Nəsimi rayon polis idarəsinin 21-ci polis bölməsinə fevralın 16-sında qadının xəsarətlə xəstəxanaya yerləşdirilməsi barədə məlumat daxil olub. Bu barədə Buta TV-yə Daxili İşlər Nazirliyindən məlumat verilib. Araşdırmalarla həmin gün saat 19 radələrində rayon ərazisində yerləşən otellərin birində Ağcabədi rayon sakini əvvəllər məhkum olunmuş Qəmbərovun qeyri-rəsmi nikah münasibətində olduğu həmin qadını 6-cı mərtəbənin pəncərəsindən yerə atması və onun 3-cü mərtəbədəki çardağın üzərinə düşməsi nəticəsində aldığı xəsarətlə xəstəxanaya yerləşdirilməsinə əsaslı şübhələr müəyyən olunub. Adam öldürməyə cəhddə şübhəli bilinən Qəmbərov polis əməkdaşları tərəfindən saxlanılaraq istintaqa təhvil verilib. Araşdırma aparılır.